Salam hörmətli tamaşaçılar, xoş gördük hər birinizi. Tovuz rayonundayıq. Bugünkü səfərimiz rayonun Böyük Şamlıq kəndinədir. Gəlin, getdik. Tovuzdan keçərkən Böyük Şamlıq adlanan əraziyə baş vurmasan olmaz. Böyük Şamlıq kəndi qərbli inzibati ərazi vahidliyində yerləşir. Kəndlər bir-birinə çox yaxın olduğundan yol üstü bu kəndlərin sakinləri ilə qısa söhbət etmək qərarına gəldik. Gözəl təbiətə malik bu ərazi çaylar, buz bulaqlar və sıx meşələrlə əhatə olunur. Elə onun nəticəsidir ki, bir kənddən o birisinə səyahət yorucu olmur. Min dəfə eşitməkdənsə bir dəfə görmək yaxşıdır deyib yol aldıq Tovuzun Böyük Şamlıq kəndinə. Şamlıq kəndi istiqamətinə gedirik. Onu da qeyd edim ki, kənd qərbli kənd ərazi vahidliyində yerləşir və bu ərazidə bir neçə kəndlər var ki, onlardan xırda da olsa tanış olacaq. Onu da qeyd edim ki, buraların təbiəti doğrudan məni artıq indidən valeh elədi. İnanıram ki, sizin çox xoşunuza gələcək. Getdik. Kəndə girər-girməz geniş bağ sahələri diqqətimizi çəkdi. Ümumiyyətlə, sıx meşələrin, yaşıl dağların və bol sulu çayların əhatəsində yerləşən bu kənddə əkinçilik üçün əlverişli şərait var. Yerli əhalinin nə əkib, nə becərdiklərini öyrənmək üçün ayaq saxlayıb, kəndin bağ sahələrinə daxil olub, zəhmətkeş insanlarla söhbət etdik. Onlarla səmimi söhbətdən aydın oldu ki, kənd cəmaatı lobya, kartof, xiyar, pomidor, balqabaq və qarğıdalı yetişdirməklə məşğul olurlar. Bu bitkilərdən isə müxtəlif məqsədlərdən ötürü şəxsi tələbat, satış və təbabətdə istifadə edirlər. Böyük Şamlıq kəndində səyahətimiz davam edir. Gözəl mənzərəsi var bu kəndin. Doğrudan hər yer yaşıllıq, dağlar, dərələr, çay axır. Yerli əhali əkinlə məşğuldur və burada görürəm bizim kənd sakini. Salam, ay xala. Nə tərsiz, nə var, nə yox? Nədir? Bavrov Elmirə. Elmirə xala. Nə əkirsiniz, nə becərirsiniz, nə dərirsiniz indi? Lobya deyirsiniz. Bir kartof da, bir də lobya. İndi lobya. Lobyanın sezonudur. Belə deyək də, bu eşmişəm, burada sizin bir neçə növ lobyanız var. Nə adlanır? Biri at. Atlı deyirlər, bir piyada. Piyada lobya şax vurmuruq. Eləcə yerdən olur, tez də yetişir yaz başı. Amma bu payızatdan, düz sentyabrətən işlədirik. On sortə elədi, yəni atlı lobya. İntihası rəngi-rəngi olan da var. Eləsə var, dümmaq olur, o boyda bizə satdığa yaramır. Lobya nə vaxt əkilir məsələn də? May ayının. May ayının. Hə, may ayının əvvəlindən, aprelin axırında əkirik. Sonra elə bil ki, iyun ayında yetişir. Yaxşı lobya almaq üçün nə etmək lazım? Tez-tez sulayırlar. Tez-tez sulayasan, ağlasın yaxşı, divini yaxşı yumşaldasan, tez-tez 3 gündən bir suyunu vurasan, onda suyu yaxşı olanda məhsul bol olur. Elə ki, suyu bircə həftə sulanmadı, məhsul quruyur, üstə yapışır. Bu lobyalar belədir. Birinci dəfədir mən görürəm, qeyri-adidir, belə, yəni, şişdildi, hə? Şişdildi, ya bu nə məsəl, niyə belə eləyibsiniz? Belə olanda yerə döşənər, şax vurmasaq. Onunla da quruyub gedir, əmələ. Elə bil, atlandıqca, hələ əlan çıxarsa, bir az da şaxın özünü eləyəsən, daha yaxşı tökər, daha yaxşı məhsul verər, hündür olsa ağac. Bax, bu ləçəklər nədir? Çiçəkdir, çiçəkdir, hə. Bu yerə düşəndə? Hə, o yerə düşdü, hə. Ləçək düşür, sonra iynə kimi, iynə deyirik, bu da bax. Bu da bax, bax, bunlar lobyanın iynəsidir. Sonra böyüyür, sonra bu da belə irilənəndə də məhsul verir. Bunu yığmışam. Bunu harada satırsınız? Nə tər satırsınız? Maliyyətçi gəlir. Bazara aparan olur. Maşını olan bazara aparır. Maşını olmayan, bu da belə kətdir. Alverçi çoxdur. Maşını olan gəlir, yığır, aparır. İndi alverçi danışmışıq, gəlib götürəcək. Burada nə əkibsiniz? Deyəsən, qarğıdalı da əkibsiniz. Qarğıdalı elə-belə. O da sütürlər, uşaqlar sütürlük üçün cəhmişik. Əhmək üçün qarğıdalı daha üzdüm bitkidir. O da yazlı ovi ilə bərabər əkirik.
Üzdü deyəndə nəyə nəzərdir? Hər şey dözümlüdür. Tez xarab olur, bala vurmur, çor vurmur, qurağa dözümlüdür. Bircə damcı yağış olan kimi görürsən başından islanır. Bu tərəfdə üzdü insanlar da olur da. Ümumiyyətlə üzdü insanlar olur. Üzdüləri hər yerdə olur. Bu tərəfdə üzdülərə qırmızı deyilirdi. Olar. Yaxşı. Yəni ki, demək istəyirsən bu qarğıdalı da qırmızı bitkidir, hə? Qardaş, hə. Bu qarğıdalıdır. Bu hissəsi sütül deyirlər. Təzəlikdə yetişir bu. Nə vaxtsa da bu, bir aydan sonra bu yekələnəcək. Bunu təmiz buradan qopardırsan, buradan da belə qopardır. Sütülü. Bundan, bu teldən adətən böyrək dərmənidir bu. Böyrəkdən. Bunun bu şax hissəsindən, tik duran hissəsindən isə maldarlıqda yem kimi qış istifadə olunur. Yəni belə deyək də, tullanan bir hissəsi yoxdur. Yox, burada tullanan heç bir hissəsi yoxdur. Sonra bunun bu aşağı hissəsindən oraq deyilən alətlə kəsilir. Yaz başı əkinə təmizlik işləri gedəndə onu da dartıb qopardırsan, qırağa yenidən əkin işini aparırsan. Yəni qardalı həm heyvandarlığın inkişafı üçün, həm də toyuq cücənin dəni. O sütüldən, sütül kimi insanlar istifadə edir. Dən kimi isə toyuq cücəyə istifadə olunur. Belə deyək, yerli əhali, bax kənddə ümumiyyətlə daha nələr əkirlərdir? Yerli əhali əsasən qartofçuluqdur, bir də heyvandarlıqdır, lovyadır, dirilik məhsulları xiyardır, sonra qabaqdır, bax belə şeylər. Qabaq, bu qabaqdır, hə? Həmi öz ehtiyaclarını ödürlər. Həm də ki, öz ehtiyaclarından əlbəl satdıq üçün. Bu nədir, bu nədir belə? Buna qabaq deyirlər. Yəni bal qabaq. Bal qabaq deyirlər, çiçək vəziyyətindədir hal-hazırda. Bal qabaq qadam eləyir, bunu televizora deyirlər, bu çox yararlı bitkidir. İndi hələ töymək, budur bax, bu dana, bu meyvəsidir. Bu, bax, bir belə olan vaxtı bütün xəstəmədə bağırsan dərmənidir. Bunu uşaqlar, yoldaşım xəstədir, onun üçün əymişəm. Yaxca yağda necə kartof qızardan kimi qızardırlar. Hər şeyə dərmən demək olar ki, insan üçün hər şeyə xeyirlidir. İstifadə ilə, həkim də buyurur, elə təbabətdə də yazılır. Dərmən, dərmən, demək olar ki, bəd dərmən bitkisidir. Xiyarın bir gözəl xüsusiyyəti var. O verdiyi məhsulu nədənsə də elə bir gizlədir. Adətən görürsən ki, o xiyarı tapıb yığmaq biraz problem olur. Tam yetişənə kimi onu hətta görürsən tapıb yığa bilmirsən. Budur, buradadır xiyar. Bu da çələmdir. Bax, çələmidir. Yəqin ki, hələ yetişir. Verin xiyarı. Bunu da yığmağı hasatlaşdırmaq üçün. Bax, bir də balaca-balaca əmələ gəlir. Fikir versən, haradasa bir 10-15 günə bu əsl yığmalı vaxtı olur. Hətta belə tikanlı olanda bunu bankaya qoyurlar, tutma qayırırlar. Çox ləzzətli istifadə olunur. Məhz deyəsən, tutma sortu deyə bu. Bəli, bəli, o tikanlı olduğuna görəcək. Bu sarı çiçəklər var, bu çiçək yerindən xiyar verəcək. Gör, bunu fikir verin, nə qədər çiçək var. Bax, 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 bax. Bax, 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 bax. Ki versən, əsl yeməli təbii üsulla davasız, dərmənsiz. Heç bir dərmən vurmuruq. Heç bir nə azot, nə dərmən, heç bir şey vurmuruq. Niyə ki, özümüz istifadə edirik, heç bir şey. İndi bazardan alınır, nə bilək, nəyin hərəkətlər, nə becərirlər. Amma bu özümüzündür, özümüz təbii. Bir var aranda bu yetişdirilər, bir də var dağda. Aranda ondan istifadə edirsən, tamında biraz elə bil ki, nəsə çatışmır. Ancaq bu görürsən ki, çox təbiidir, adamı ləzzət edir. Elə adi yeməksiz də yiyirsən, ləzzət edir. Ancaq aranı gərək bir üstünə falan qədər duz tökəsən, nə bilim mən, göy-göyərti vurasan ki, o tam ələ. Ancaq bizdə elə deyil. Təbi sunla bu dəqiqə bunu buradan qopart ki, sizi bir istifadə edin, görünən ləzzət edir. Ora ağacı tərəfdir, ağacı tərəfdir. Gən qiymətini verək də. Çox şirin dadı var. Budur pomidordur, qızaranlar da var, hələ göy olanlar da var. Ha.
adi bu çay yarpızı deyirlər. İçinə fikir, bunu çaya atırsan, çox ləzzətli çayda tam verir. Bunu dəmləyirsən. Bəli, dəmləyirsən. Bu dəmləmə qaydası nətər olar? Qaynamı çay üstə tök, niyə çay dəmləyən kimi ocağa qoy. Qoy dəmə alsın. Bəs qarğıdalının dəmlənməsi nətər olur? O da elə formu, quru durğun tas qarğının telini quruyandan sonra dəmləyirik. Biz nə ki, buru da toluyuruq qarğıdalı telini, bundan da toluyuruq. Elə bir daşda, duzda, əritməkdə hamısında ki, xeyirlidir. Onu özüm elə bilək, dörd yanına Allah olsun təmizləmişəm, özü çıxıb. Onu ancaq dərmən üçün. Bilən olsa, heç aptekə bizim ehtiyacımız yoxdur. Belə şeylərin istifadə edirik, çox vaxtda eləyirik, xeyri də olur. Mədəni bitkidir demək olar ki, bu əldə əkirik, özümüz əkirik. Bu da yenə həm böyrək daşı, həm ürək xəstəyi, həm qarın ağrısında zadda, hər bir şey. Daha qarın ağrı dərmənə bağışlayan, yetməyə vəzəm onu çayını çayır, dəmləyirik. Sancıyı da kəsir, qarın ağrısında kəsir, hər bir şeyi xeyir edirik. Gəlin, qonaq olun həməşə. Sağ olun, çox sağ olun. Allah. Kəndin çox gözəl, səmimi insanları var. Sağ olun, valla siz də səmimisiniz. Ömrünüz uzun olsun. Yolunuz açıq olsun. Meşələrin 2 ildə gəzintimiz zamanı balaca bir borudan axan su diqqətimizi çəkdi. Daha sonra öyrəndik ki, bu sən demə, bu yerlərə xas olan mineral bulaqlardan biridir. Narzan adlanan bu bulaqda yerdən təbii halda qazlı, mineral su çıxır. İstədiyimiz yar idi, yetirdi pərvərdigar. Günəşin yerdən öz istiliyini heç əsirgəmədiyi bir vaxtda bərk susamışdı. Həm ziyarət, həm ticarət prinsipi olaraq yollandıq məşhur Narzan bulağına. Salam əleyküm, qardaş. Nə təhsiz, nə var, nə yox? Vay Allah! Xoş gördük, nə var? Adınız nədir? Adımız Telman. Telman, çox gözəl. Qəribli, familiyanız qəribli. Yəni ki, yaşadığımız qəriblidir. Bura Şamlıq ərazisidir. Bu da gözəl təbii bizim içməli sudur. İçməli sudur. Zəhmətli olmasa bir stəkan içəyim. Ancaq qazlı su xoşlayıram. Həmən belə suları baxım. Qaz var suyunda? Hə, bəli, böyle qaz. Odur, baxa bilərsiniz. Yəni ki, oradan yerdən qaynayır. Qəşək sudur oradan. Hörmət tamaşaçılar, baxın. İçirəm, mağazalarda satılan qazlı sular, yəni eyni təbii su buradan gəlir, tam olaraq qazlı sudur içirsən, həm də müalicəvidir. Bəli, bəli. Məsələn, nə müalicəvidir? Yəni, böyrəyə qarşı, nəyə qarşısa daxili nəticədə içirsən, elə bil ki, məsələn, insan normallaşır, doğrudan qəşək. Yəni ki, belə deyək də, kimsə sınıb burada, kənd əhalisindən? Bəli, hamı dəfələrlə gəlib buradan su götürür, yəni qəşəkdir, müalicəvi sudur, xeyri var, istifadə edirik. Əməl baş cənnətdə yaşırsınız, qarda. Əlbəttə, dağların qorunduqda. Can sağlığı sizlərə də gəldiyiniz üçün maraq. Sağ ol, qardaş. Çox sağ ol, var ol. Sağ ol. Yaxınlıqda olan bulaqların birində sərinlədikdən sonra qərarı aldıq ki, kəndi əməlli başlı gəzək. Görək yerlilər məişət həyatlarında nə ilə məşğul olurlar. Elə qapısını açdığımız ilk evdəcə bizi əlində çömçə, yağ qaynadan bir nənə qarşıladı. Tez qazanın yanına yaxınlaşıb nənəni söhbətə tutdum. Şamlıq kəndini gəzirik. Burada fikir verirəm, dağlıq ərazidə yerləşir bu kənd və evlər bir-birindən kifayət qədər aralı məsafədədir. Və qərarı gəldim ki, gəlin bir qarşıma çıxan evə daxil olum, qonaq olum, görüm burada, məsələn, insanlar necə yaşayır, gündəlik həyatda nə iş görürlər. Salam eləyik ki, mən xala. Nə tərsiz, nə var, nə yox? Allahın gözəli
50-liyim, çox sağ olun. Adınız nədir sizin? Adım Ətlas. Ətlas xanım, çox gözəl. Mənim adım Rəşaddır. Nə edirsiniz burada? Yağ ərdirim. Nə yağdır bu? Bir nək yağı. Nək yağı? Hə. Nəhrə yağdır? Nəhrə yağı, hə. O nətər hazırlanır ümumiyyətlə bu nəhrə yağı? Nəhrə yağını qatığı çalırlar, nəhriyə tökür, saxlayırlar, ondan da götürürlər yağını. Mən də indi ərdirim uşaqlarım üçün də. Uşaqlarım şəhərdədir. Belə deyək də, neçə evladınız var? 4. 4 evlad, maşallah. Nəvələriniz, nəticələriniz? 3 oğlum, 1 qızım var. 12 nəvəm var, 2 də nəticəm var. Maşallah, maşallah. Belə deyək də, 2 futbol komandası. Hə. Bax, belə deyək, gündəli həyatda kənd cəmatı nə işlə məşğuldur? Gündəlik həyatda kət cəmahatı, qartov əkir, ot çalır, ot yığır, nə bilim, həyatla mal çalır, mal çalır, nəhri çalır, belə şeylərin özgə nə ilə olmalıdır ki? Sizdə məsələn, bax, özünüz nə işlə məşğulsa? Biz iki qoşuyuq, heç nə. Maşallah, cavansız ya. Verir, özgələr çalır, tamam, bağacanda özgə çalır, yığır. Biz iki qoşuyuq, qəliyən verik daha. Burada, məsələn, kənddə ya arıçılıqla mı, yəni... Ya arıçılıq eləyirik, bax, o tanı... Siz var, sizdə var mı? Hocam, bizim arımız o tanı görmədik mi? Ha. Kim məşğul olur onu? Yoldaşım. Bək çağırasınız onu? Gəl, acı, qırqıl, buraya səni də çağırırlar, buraya. Kəndimizdə nələr baş verdiyini reklamlardan sonra görəcəksiniz. Deyə gəlir, o da yoldaşınızdır. Salam aleyküm dayı, xoş gördük, nə var, adınız nə? Sağ ol, Cəfər Quludur. Çox gözəl Cəfər Qulu dayı. Deyirlər, arıçılıqla, balçılıqla məşğulsun. Mən arıçılıqla məşğulam 15 yaşımla. 15 yaş. Hə, indi də 70 yaşım var. 55 il. 55 il. Həyatınız boyu bu işlə məşğul? Həyatım boyu bu işlə məşğul olmuşam, sonra meşə işində işləmişam, arı ilə məşğul olula. Hə, elə belə, spesialın arı ilə məşğul olmamışam, başqa işlərim olur. Əkinçiliklə, heyvan saxlamaqla, sonrasına arı ilə zənə bax belə. Bax, görmək olar sizin o arıların, görək nə var, nə yox orada. Cəhərlul da, bu arılar biraz belə deyək də, agresiv olur. Vurub eləməz adamı? Yox, vurmaz. Qara aşağıda gəl bu. Bunlar sizi tanır, məni tanımır məsələn. Hə, tanıyar. Belə deyək də, bax, yaxşı bal. Ümumiyyətlə, hər yerdə deyirlər, mənim balım əladır, mənim balım yaxşıdır. Yaxşı bal nə ilə bilinir? Yaxşı bal onun rəngindən bilinir, əsas sivetindən. Sonra şirinliyindən bilinir. Sonra əsas bizlərdə bu cökə balı yaxşı olur, çiçək balı yaxşı olur, bu ot çiçəkləri. Bizdə də bal həmişə, bizdə arı başqa işlərlə məşğul olmur ki, qatmaqla, pesoqla, qəti surətdə. Bizim həmişə balımız təmiz olur, özü də bizdən tanıyan adamlar ki, bilir ki, Cəfər Qulunun balı nətərdir, hamı gəlir məndən balar. Hətta belə. Hətta, həmişə. Bax, Cəfər Qul da, yaxşı bal deyirlər, adam boğazını yandırmalıdır. Düzdür. Olur, düzdür, yandırır yaxşı bal. Sonra yaxşı balını, başqa onun öyrənmək ki, hansı təmiz bal olmağının, onun bir yolu var ki, balı sürtürsən belə əlinə. Xeylə sürtəndən sonra görürsən, o bal oradan yox oldu. Niyə? O sorulur, sorulur. Sonra onun ən dəqiq analizini bilmək üçün, balı bir qızğın dəmirin üstə tökürsən, ən təmizini onu bilmək üçün. Əgər o bal oradan su kimi axsa, o təmiz baldır. Əgər onun pesok qarışığı varsa, orada yanacaq kömür olacaq. Bunun başqa yolları var, ha. Bunun ən yaxşı yolu yandırmaqdır.
Belə deyək, ya, bal ümumiyyətlə nə vaxt hazır olur? Bu vaxtı, məsələn, deyilə, bal götürmürlər. Bu dağ zonasında iyun ayının 20-sindən sonra olur bal. Sonra? İyun ayının sonra, dağ zonasında. Çox çəkmir, bir ay zad belə, ondan da raşı qutarı məhsul. Bir ay müddətində olur. Bax, Cəfər Qulda, açıq ballar olur, tünd rəngdə olan ballar olur. Onların fərqi nədir? Tünd rəngdə balın olmağı o ki, bəzi vaxtı görürsən, şirə düşür, gəzəngi deyirlər bizdə elmidə. Onlar gəzəngi? Onlar gəzəngi, durmaq yox. Gəzəngi balı olur bəzi vaxtı. O ballar görürsən ki, bir rəngi tünd olur. Ən yaxşı bal olur cökü ilə o çiçəyinin balı bizim bu yerdə. Məsələn, baxıb göstərə də bilirəm. Mən biraz qorxuram, istənilən halda hücum baş verə bilər. Bu mənim ağrımdır. Ah. Görürsən bağlı. Bax, budur. Şardaram. Burada neçə dənə ağrı var indi? Sayını təxmin edilirsiniz. 28 ağrı var. 28. Hə. 28-dən çox da pətək. Pətək deyirsən? Yox, yox, ağrıların özünü. Ağrı sayını. Yox, içindəki hə, onu bilmək olmaz. Deyirlər, məsələn, 80 min demək, 100 min. Bax, budur. Bax, bu ağrının içindəki. Bax, bu. O bal, dəsən, ağzını suyuq. Bura su axdı, baldır. Burada su ağzı açıqdı, içində bal yoxdur. Burada ağzın hələ su almıyor falan. Balı oraya yığır. Yığır, hə. Sonra da maşına verirsən, bal maşını olur. O çıxardırsan, ya da kəsirsən, lazım olsa. Nə təhər istəsən. Ustasla danışdım, çünki biraz belə. Bir ağrı məhsul verəndə, yaxşı olanda, yaxşı məhsul olanda bir ağrı görürsə 40 kilo bal verir. Yaxşı ildən asıl olaraq, ha. 40 kilo bal verir, biraz dur. Hə, gidək onda. Ağrının əsas yaz başı ağrı yetişdirmək üçün yaz başı ağrının yerini istiləşdirmək lazımdır. O nətər istiləşdir? İstiləmək, ara kəsmə qoysan ağrını, ara kəsmə qoyanda görürsən ki, məsələ bax, bunu göstərirəm, sağ ol. Bu beçədir. Məsələ bax, bu... Bax, bu beçədir. Görürsən, bir belə bu beçə çıxan beçə qarib. Yaz başı istiləşdirmək üçün. Bax, buraya ara kəsmə taxta qoysan, bu tərəfində otla, nə ilə başqa şeylə doldurursan ki, istiləşir. Sonra bu qoşun gəldikcə bunu qırağa çəkirsən. Sonra da çıxardırsan ki, o necə də yaxşı yumurtamağı olur. Ha. Onda da yaxşı məhsul verir. Ardan baş tapan, onun hər işini demək işlədikcə praktikalanı öyrənirsən. Aydındır. Çox sağ ol dayı, Allah köməyin olsun. Gözəl məlumatlar verdi Cəfər Qulu dayı. Odur ki, yaxşı bal bilmək istəyirsinizsə, hansıdır, necədir? Heç olmayanda, məsələ, ilk su olsa, bir ağrı görürsən 10-15 kilo məhsul verir. Bax, belə işləri var. Belə deyək, gəlin bax, belə deyək. Deyirlər, pambıq. Balı olur, ya nə biləm, nə olur? O, nə tər olan şey? Olur elə bir şey? O, bizlərdə pambıq yoxdur. O haqda mən məlumat verənmərəm sizə. Bizdə olan əsas bu ağaç balıdır. Başqa ağaçlar var, çiçəklər var. Yaz başı almadır, alınçadır. Meyvə ağaçlarının çiçəyindən arıya istifadə edir. Cəfər Qulda, üzrsən, bax sözü kəsirəm. Adətən deyirlər, şəkər tozu qatırlar bala, yəni bu proses nətər baş verir? Yəqin bilərsiniz, siz eləmirsiniz, demirəm eləyirsiniz. Bu proses nətər olur? Şəkər balı... Yəni balın içində qatırlar belə? Yox, şəkər balından istifadə edən adam, belə şəkərdən istifadə edib, qayran adamların. Balı hər samat pula gedən döyük. Bir dəfə alırlar onu, onunla da qutarır vaqqı, hesab almazlar, hamı tanıyır onu. Ha. Ancaq məsələn mənim balım. Mənimcə 72 yaşım var, 12-15 yaşımdan ayrı ilə məşğulam. Bizdə elə şey ömründə olmuyor. Mənim də özümün qlinklərim var. Ən çoxu da şəhərdədir. Mənim məhsulum gəlir, öyüdə alırlar. Bildim, bildim. Bax,
Bax, biz sən hər il heç olmasa bir 500-600 kilo balım olar. Bax, mən biz sən nəyə deyirəm? Bax, balın deri qənd qatılır, şəkər qatılır, nə edirlər? O şəkər qarışdıran adam, o nətər qarışdırır? Eşitmişəm ki, o şəkərlə məşğul olan adamlar. Arını görürsən ki, üstünə ikinci mərtəbə qoyur. Üstünə. İkinci mərtəbə qoyanda, yəni bax, elə o mən qoyduqlarım kimi. Onun içi bir yanına ramkalar qoyur. Bax, belə ramkalar, bunu göstərəcəm sana. Bax, belə ramkalar qoyur. Bax, belə. Belə ramkalar qoyur. Görürsən bunu da, zadı tökür. Əsas bu, qaldı mı? Bax, belə, belə hazır ramka. Onun da içinə, üstünə, böyrünə, peso qaynadır qoyur. Arı oradan çəkir, oraya doldur, onu da pay satırlar. Hə, elə. Yəni, heç bir faydası yoxdur onun. Necə faydası var? Yəni, onun heç bir, belə deyək, insan orqanizmi xeyri yoxdur, elə belə. O, elə, onasına gec, peso al, şərbət elə işdə. Şirinçəyli. Şirinçəyli, heç şeyə yarayan duyu. Onunla kim məşğuldursa da, onun arısı da qırılır, qutarır, vicdan haqqı. Haramdır o, elə şey qadın. Bir adam gəlir, səninlə görürsən ki, dərmən üçün bir kilo bal alır. Necə onu, sən onu peso verirsən, o xardan Allah baxır. Qəti elə şey ola bilməz. Biri görürsə, imkansız gəlir, bir stəkən bal istəyir ki, şuan xəstədir. Ona pesox verməyin, ondan ağrı adam olar, insaniyyətlikdir o heç. Elə sarsaq işdir o işdə. Çox sağ ol, dəyə. Sağ ol. Var ol. Sağ ol, ayda. Gəl. Bulaq suyu tez acıdırar deyiblər. Biz də bunun şahidi olduq. Kənd sakinlərindən biri bizi kətəyə qonaq etdi. Biz də bu dəvətdən boyun qaçıra bilməyib yollandıq kətə qonaqlığına. Qonaq olacağımız evə yaxınlaşdıqca artıq yuxu ətrini duyurduq. İyi bilmə refleksimiz bizi yanıltmamışdı. Burada həqiqətən ətirli yuxa və qutab bişirilirdi. Ev sahibəsi ilə söhbətdən bir şeyi qaçırmadıq. Kənd sakinləri əsasən yağı təbii yolla əldə edirlər. Yəni, mal qaranın südünün. Bu yağı isə nehrə yağı deyirlər. Nehrə yağını süddən həm texnikanın köməyi, aparatla, həm də mexaniki üsulla, yəni dədə-baba qaydası ilə də almaq mümkündür. Düşündük ki, dədə-baba metodu ilə nehrə yağının alınması daha maraqlı olar. Ona görə də nehrə yağının harada təbii yolla alınması ilə maraqlandıq və yollandıq həmin həyətə. Həyətdə bizi taxta qabın içərisində inək südünü çalxalayan xanımlar qarşıladı və onlar bizə nehrə yağının alınmasını praktiki olaraq tam nümayiş etdirdilər. Böyük Şamlıq kəndində gəzintimiz davam eləyir. Burada çox gözəl mənzərə var, olduqca gözəl bir mənzərədir və gəldik evə, bu ailədə qonaq olacaq deyəsən, görək qonaqlar necə qarşılırlar. Salam aleyküm xanım. Salam. Nətərsən, olar gəlin. Olar, olar. Adınız nədir? Adım Ləfə xanım. Hə, Ləfə xanım, çox gözəl. Neymişsiniz siz burada Ləfə xanım? Mən indi çörək hazırlayıram, yuxa. Yuxa. Buna lavaş deyirlər, fətir deyirlər, fətir deyirlər, hə, lavaş hazırlayıram. Adətən burada... Hə, bir də qutab, siz üçün qutab hazırlayıram. Çox sağ ol, Ləfə xanım, Allah canınızı sağ eləsin. Bax, qutab hazırlayanda hansı göyərtilərdən istifadə edirsiniz? Ona göyərtilərdən, çox göyərtilər var, bu vaxt ancaq ağ pazı. Aha. Ağ pazı, keşniş, süt, bir də ki, peyndir, soğan. Peyndir, soğan. Hə, belə də. Böyük Şamlıq kəndində adətən qonaqlar gələndə ən ləziz yemək pişirlər. Ən ləziz yemək hansı sayılır? Hünduşka kəsirik, plov dəmiririk, belə qutab eləyirik. Çoxdur yeməklərimizin sayı. Bax, beçə qızardırıq belə. Əsl yay yeməklərdən. Yay yeməkləri, hə, bax, olmadır. Qışda plov eləyirik, xaş eləyirik, nə belə? Hünduşka kəsirik, eləyirik. Belə də, bax, dağlıq ərazidir, dağlıq yerlərdir, çox gözəl mənzərəsi var və istifadə elədiyiniz hər bir ərzaqın da gözəl dadı var, tamı var yəqin. Hə, çox hamısı təbiidir, dərmansızdır. Hə,
Heç bir dərman əlavə olmur. Dərman yoxdur. Bizim hər şeyimiz təbiidir. Bax, belə deyək də, sizin bağınızda, bağçanızda nələr var? Meyvələr var, sort-sort. Nələr? Meyvələr, gavalı, alma, armud, vişnə. Bu dağ yerində nə vaxt yetişir bunlar? Deyəsən, biraz gec yetişir. İndi də yetişənləri var. İndi vişnələrimiz var idi. Hamısı yetişdi qutardı, ancaq onları istifadə elədi. İndi də göyəli, alma, armudu deyib, bağlarımız az gətirib bu il. Və bir də ki, bostan. Bostana çox. Bostanda nələr var? Bostanda xiyar, pomidor, göyərtilər, hə, va belə. Allah canınızı sağ eləsin. Kəndimizdə nələr baş verdiyini reklamlardan sonra görəcəksiniz. Yağ nə yağdır, yaxşı alətdir xan? Yəni bir dəqiqə. Aha. Mən iki cürə nəhrə çalıyorum. Qabaqlar belə taxta nəhrədə, indi işıq motorla. Motor nəhrəsə, motor. Ama qədimdən, belə deyək də, nəhrə nə tər çalınır? Qədimdən qonşuda var, mən göstərərəm. Qədimdən, hə, nəhrə. Belə deyək də, nəhrə yağından kərə yağın fərqi? Yoxdur, çox. Nə tər olur? Kərə yağını, satın alma kərə yağını biz ancaq qışlarda, inəyimiz sağlamayanda alırıq. Nəhrə yağı çox təmiz, təbii. Nəhrlər çiçəkləri otlayır, çiçəklərdən də o yağlar. Çox sağlam yağdır. Deyirlər adətən, ay nəhrə yağı kökəldir, ay nə bilim, neynir? Yox, kökəldir, eləmir. Heç bir də, heç nəyə qarşı da deyil. Hatta yaxşı yağdır. Nə qədər də yiysən, ziyanı yoxdur. Heç bir şeyə də ziyanlı deyil. Han, bax, bunun içində nə var, nə var? Bunun içində qatıq, inəkdən sağmışıq qatıq. Qatıq çalxıyırıb, yağ olur. Yağına baxmaq istəyirsiniz? Belə-belə. Hə, sarı yağ əmələ gəlir. O yağlar hazırdır, onu birazdan da o xanım, bax, belə-belə yığışacaq. Sonra da düşürdəcək, yağını alacaq 1 kilo. Yəni, dədə-baba qaydasından bu cür alır. Dədə-baba qaydası, hə, hamısı təbiidir, hər şey təbiidir. Bu da meşəyən ağacından hazırlanıb təbii. Nə ağacıdır görəm bu? Çökə. Nə? Çökə. Sizin adınız nədir? Pakizə. Bilirdik ki, bu yerlərdə dəmirçilik ənənəsi ta qədimdən inkişaf edib və dəmirçilər xüsusi bir hörmət sahibidirlər. Biz də soraqlaşa-soraqlaşa arayıb axtarıb Qəriblinin qocaman dəmirçisini tapdıq. Bizim gələcəyimizdən xəbərsiz olan dəmirçi bu vəziyyətə hazır olmasa da az bir zamanda ocaq qalıyıb bizim üçün bir at nalı düzəldərək peşəkarlığını nümayiş etdirdi. Onunla söhbət olduqca səmimi keçdi. Əsasən əkin alətlərinin və at üçün nalların düzəldilməsi ilə məşğul olan qocaman dəmirçiyə bu sənət ulu babalarından yadigardır. İnsan var, deyirlər, çörəyi daşdan çıxır, məcazi mənində. Amma insan var, sözün əsl mənasında çörəyi dəmirdən çıxır. Elə bax, bu mədəd dayı kim? Salam eləyikim dayı. Nə tərsiz? Sağ olun. Şükür Allaha. Sizə doğamız var. Sağ ol. Neçə ildir bu sənətə məşğulsuz, dəmirçi sənət? 50 ildir. 50. Kimdən öyrənmişsiniz? Atamdan. Atanızdan? Atamın atası da dəmirçi olub, nalvənd olub. Hətta belə nəsildən nəsilə keçirə-keçirə? Nəsilə keçirə-keçirə gəlib, bəli.
Babam olub, babam qaleyçi olub, ləzgili eləyib. Çətin sənət? Çox çətin sənətdir, ancaq halal sənət. Ancaq halal sənət? Ən halal sənət budur. Bax, məsələn, dəmirçi kimi adətən bax, kəndli həyatında nələr düzəldir? Laf, bel düzəltmişəm, gitmən toxa düzəltmişəm, nə bileyim mən, bu yer əhməyə küt dəmiri deyirlər, xırç, onu düzəltmişəm. Dəmir şahit nə desəm, təkər düzəltmişəm, haraba təkəri. Cürbəcür, nə bileyim mən. Mələt əy, bax, bu... Daraq düzəltmişəm. Bu hazır döyündür. Bunu hazır eləmək üçün buradan kam vurursam, sonra onu deşiyin açırsam. Atın aldı da bu, düzdür. Bunun belə deyək, rəzmirləri olurmu ya? Standart hamısı. Hə, bax, bu saat 10 santıdır. Bax, bunu 10 santı, atın əyə 10 santıdır, ona vura bilərsən. 10 rəzmir belə. 10 rəzmir, hə. Ən xırdası 9-dur, ən böyük 12-dir. Bax, siz indi burada nə bilirsiniz bu 10 rəzmir? Bunu dorğanmağınla bilirəm. 20 santıdır kəsəndə 20 santıdır dəmiri. 10 santı çıxır, 22 sərəndə 9 çıxır, nə bilim mən, 28 santı uzununa kəsəndə 12 santı çıxır, enlə hal, böyüklüyünə, ərazmir 12 çıxır. Mədət əy, bax, yaxşı bir insansız, kəndin tarixindən nə danışa bilərsiniz? Kəndin tarixindən mən nə deyə bilərim? Kəndin tarixini, kənd Yanıqlıda olub bizim əhlimiz, Yanıqlıdan köçülən Nərman kəndinə. Nərman kəndindən qayıdıb bu yağbaşlar əhəl. Belə deyək, yerli əhali əsasən nə işlə məşğul? Yerli əhali əsasən qarçıqla, ayrılın. Əkinçiliklə, maldarıq. Bir dənə tutalım, sənətkar bu kənddə siz? Vaa, bu kənddə bir dənə mənim. Belə deyək, insanlar, kəndlilər tez-tez müraciət edir sizə? Çox, heç günü bir gün də işləyəsə olsam imkan verməz. Bəs siz bu sənəti ötürürsünüz mü kiməsə? Sənəti evlatlarımın hası olsa başarı, intihası işləmək, başqa işlə məşğuldurlar işləmək. Neçə oğlarınız var? 7. Maşallah, nəvələriniz? Nəvəm də bir 8 var hələli. Hələli isə? Hələ. Hələ planda var bir 18 il. Var hə, çox olur. Bircə, necə demək, kişiyi həyat yoldaşı saxlayar. O yaxşı olsa, kişi qocalmaz. Deyənən olmaya, qavağından dinməyəz, vaxtı-vaxtında yeməyini verə. Həyətdə deyə bilərsinizmi ki, mən xoşbəxt həyət yaşamışam? Şükür, xüsusat da xoşbəxtdir. Deyir, o Şəmşirin bir şeiri var, deyir, dağda olsa yandırar kül eylər. Kişinin həmdəmi pis olan zaman. Azad düz yolunu tərsinə gedər, evində evlədi nəsə olan zaman. Şükür Allah, evimdə nəsə evlət yox. Məndən inciyirsən dərdi bilinci, bayquşa məskəndir virana küncü, xoflu adamın pisi gülüncü, hürkər özündə səs olan zaman. Şəmşir də izahını etdi axır, bir qotur danadan çirlənər naxır, dəyənməz də tez çıxar paxır, qızıl dişində pis olan zaman. Nə paxırlığımız yoxdur. Allah canınızı sağ eləsin. Sağ olun. Allah köməyiniz olsun həmişə, doğrudan da çox şad oldum sizlə tanış olmağa. Allah canınızı sağ eləsin. Allah ömür versin. Allah köməyiniz olsun. Şad oldum sizinlə tanış olmağıma. Sağ olun. Sağ olun. Ömür versin. Canınız sağ olsun. Sağ olun. Sağ olun. Gələcəyiniz xoşbəxt olsun. Sağ olun. Beləliklə, Azərbaycanın daha bir güşəsi, Tovuzun qərbli inzibati vahidliyi ilə də yaxından tanış olduq. Başdan ayağa yaşıllığa bürünən, çaylarla, bulaqlarla, bağlarla zəngin olan bu yerlərdən olduqca xoş təəssüratlarla ayrılırdıq. Meşələrində gəzmək, bol nemətli bağ bostanlarında dolaşmaq, təbii mineral bulaqlarından su içmək və mehriban, xoş xasiyyətli insanları ilə ünsiyyətdən yalnız və yalnız böyük zövq və müsbət enerji aldıq. Ancaq nə etməli? Yolçu yolunda gərək deyib, Azərbaycanın daha bir şəfalı bölgəsində səfərimizi yekunlaşdırdıq.
Kəndimizin bugünkü buraxılışları sona yetdi. Əminəm ki, bizimlə səyahət ürəyinizcə oldu. Mən isə sizlə sağollaşıram. Növbəti kəndimizdə görüşənədək.